Axı burada sadəcə köynəklərin, başa düşürsünüz? Yəni onun üstündə Jennifer Lopez'in şəkli olsa, bu cinayət deyil. Əgər üstündə başqa bir şey yazılıbsa və heç kimin ləyaqətinə toxunmayan, heç kimi təhqir eləməyən bir yazı yazılıbsa, bu köynəklərdən ötürü insanları tutmaq və ən ağır maddə ilə günahlandırmaq həqiqətən də görünməmiş bir işdir. 2021-ci ilin 2 dekabr tarixində Bakıdan üzərinə Ya Hüseyn adı yazılmış köynəklər aparan Fəqan Məmmədov iki dostu ilə birgə yoxa çıxıb. Yaxınları sonradan onların baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi tərəfindən saxlandığını öyrənib. Fəqan Məmmədov və dostu Cinayət Məcəlləsinin 234.3.4-cü maddəsi ilə, yəni külli miqdarda narkotik vasitələrin və ya psixotrop maddələrin əldə edilməsi, hazırlanması, daşınması, satılması maddəsi ilə ittiham edilib. Ailəsi və yaxınları isə onların köynəklərə görə həbs edildiyini iddia edir, hüquq müdafiəçiləri onları köynək məhbusları adlandırır. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilməli olan Fəqan Məmmədovun növbəti məhkəmə prosesi isə şahid Şahir Umudzalovun gətirilməməsi səbəbi ilə təxirə salınıb. Hüquq müdafiəçisi Zəfər Əhmədov isə bu halın ikinci dəfədir ki, təkrarlandığını, sözü gedən şahidin adının ittiham haqqında olmadığını bildirir. Təfərrüatlar video reportajda. Deməli, proses mayın 31-i saat 14:30-a kimi təxirə salındı. Səbəb də yenidən, yəni keçən prosesdə olduğu kimi, şahid Umudzalovun gətirilməməsi oldu. Bu çox demək olar ki, analıqsız bir hadisədir ki, eyni şahidi ümumiyyətlə cinayət işində ittiham haqqında olmayan bir şahidi, əlavə göstərilmiş bir şahidi. İkinci dəfədir ki, məhkəməyə gətirə bilmirlər. Buna görə də məhkəmə başlamağı ilə qurtarmağı bir olur, təxirə salınır. Yəni, insan da qalıb orada, hamınız bilirsiniz bu işin əvvəlin. Üstündə yazı olan köynəkləri Gəncəyə aparmaqdan ötürü saxlanılan insanlar, biri burada, ikisi burada, biri Gəncədə. Narkotik iddiamı ilə günahlandırırlar, məhkəmə edirlər. Həqiqətən görünməmiş bir hadisədir. Həqiqətən bu qədər ədalətsizliyin, bu qədər haqsızlığın içində bu görünməmiş bir hadisədir ki, adi bir köynəkləri, üstündə hansısa yazı olan köynəkləri harasa aparmaqdan ötürü insanı tutsunlar və ağır cinayət məcəlləsinin ağır bir maddəsi ilə günahlandırsınlar. İndi hər halda yenə ümidliyik, yəni yenə ümidliyik ki, doğrudan da görünməmiş bir hadisədir. İşin hansısa mərhələsində yəqin ki, kiminsə vicdanı oyanar və bilər ki, bu artıq bütün qırmızı xətlərin keçilməsidir. Yaxşı başa düşdük, kiminsə siyasi fəaliyyətindən ötürü, ictimai fəaliyyətindən ötürü, dini fəaliyyətindən ötürü şərriyirlər, həbs edirlər. Axı burada sadəcə köynəklərin, başa düşürsünüz, yəni onun üstündə Jennifer Lopez'in şəkli olsa bu cinayət deyil. Əgər üstündə başqa bir şey yazılıbsa və heç kimin ləyaqətinə toxunmayan, heç kimi təhqir eləməyən bir yazı yazılıbsa, bu köynəklərdən ötürü insanları tutmaq və ən ağır maddə ilə günahlandırmaq həqiqətən də görünməmiş bir işdir. Ona görə hər halda ümidliyik ki, nəsə bir dəyişiklik olar inşallah. İşgəncə əleyhinə araşdırma mərkəzindənəm. Bu gün də məhkəmə əlbəttə məni buraxmadılar. İsrar eləsəm belə buraxmadılar. Dedilər ki, zal dolub. Ümumiyyətlə son zamanlar yox, ümumiyyətlə Azərbaycan məhkəmələrində bu növbətçi bir maddədir, narkotik bildiyimiz kimi. Bundan əvvəl də mən bu bir neçə gün əvvəl burada Razi Ümumiyyətov məhkəməsində də eyni məsələni izləşirdim. Bir söylükdə hər hansı bir insanı demək şərləmək istəyirlərsə, ilk növbədə götürürlər narkotiklə bu həbslərə atırlar. Bugün də həmin şeyin təkrarı baş verir. Görək bu məhkəmədə görək ədalətli bir nəyəsə nail olmaq olacaqmı, yoxsa təkrarlanacaqmı hadisələr olduğu kimi? Yəni, Azərbaycan məhkəmələr həmişə kimi yenə ədalətsizliyində davam edir. Gəncə məhkəməsində də biz o kamera görüntüləri nə qədər israrla tələb eləsək də, bizə onu göstərmək istəmirlər, məhkəmələrdə bunu göstərmək istəmirlər. Ümumiyyətlə, bütün hallarda kamera görüntülərini nədənsə göstərmək, məhkəmələrdə onu işıqlandırmaq istəmirlər. Ümumiyyətlə, heç bu bəlli olmur. Çünki bütün faktlar artıq kamera qarşısında görünəcəkdi. Ona görə də yəqin ki, bundan qaçırlar həmişə məhkəmələrdə də. Yaxşı, tutaq ki, kimisə şərləmək lazımdır, kimisə nəyisə sübut eləmək lazımdır. İndi 234.1 var da, narkotiklərdən istifadə müəyyən olunmuş miqdardan artıq. Amma hamısında elə bilirsən, bu 234.4.3-ü qoyurlar, yəni satış məqsədi ilə də bilirsiniz, ağır satış məqsədi ilə. Və ortada nə tərəzi var, nə hükümlər var, yəni hüküm şəklində olan satış üçün nəzərdə tutulmuş, hüküm şəklində olan narkotik var. Heç biri yoxdur. Bu işi dəfələrlə son vaxtlar biz görmüşük ki, Şahin Hacıyev məhkəməsində, bax bu məhkəmədə, Razi Hümbətovun məhkəməsində, bundan qabaq Əhsən Nuruzadənin məhkəməsində, ondan sonra Orxan Baxışlının məhkəməsində. Yəni, 234.4.3 qoymaq üçün də heç olmasa o şərtlərə əməl olunmalıdır. Onlara da əməl olunmur. Və deyirsiniz, vəsadətlər, bilirsiniz, bugün
Fəqan Məmmədov maraqlı bir söz dedi. Dedi, möhtərəm hakimlər, danışmaq istəyirəm, imkan vermirsiniz. Danışmaq istəməyəndə bədənimə tok verib məcbur ediyordunuz ki, danışayım. Amma indi burada zalda mənim danışmaq hüququm var, danışmağa imkan vermirsiniz. Eləcə də vəkillər, eləcə də başqaları. Yəni, bu iş planlaşdırıbsa və bir şey də deyim ki, Allah eləsin ki, səhv eləyim. Amma mənə elə gəlir ki, günü bugün, bir neçə saat bundan qabaq, Azərbaycan Cənub regionunda, Cənub regionundakı rayonlarından birində yeni bir 234.4.3-ün başlanğıcına deyəsən təkan verildi. Allah eləsin ki, mən səhv eləyim. Əmrisi, Fəqanın əmrisi Həsən, arzu eləyirəm ki, qardaşım balası qutarsın deyəsən. Görmüşsünüz özünü? Bizini gördüm. Elə bir ki, pis. Yani, təzyiqlər olur mu ona orada? Orasını bilmirəm, ona hiss eləyirəm ki, var. Soruşmadınız? Alnında burada mən onu nəsə gördüm. Alnında elə bir ki, zərbə var. Qız artı vardı alnında. Mən onu hiss elədim. Onda elə şey yox idi. Bəlkə də onun kimi vətənlər var. O vətənini xalqını nə qədər çox sevirsə, yəni aralanmır. Yəni deyir ki, mən istəyirəm ki, xalqım gözəl yaşasın. Onun arzusu odur. Amma indi bizim arzumuz daha getmir. Bu, nə deyim, demək də mümkün deyil. Elə şeylər var ki, ona açıq demək də olmur. Mən istəyirəm ki, elə yüngül olsun, qutarsın qardaşımın balası, gəlsin evinə. Balasının içində gəlsin, balaların içində gəlsin.